Cemaatimiz hoş geldi. Söz görüşün diye mağazı. Betin asıl görüşün başçınızı. Bu da sağ ol bakalım. Sağ ki bege, rohun tagi kimiz gibi betin kısmadı ki. Maestro bir tur. Çok hörmətli Carayevlər, belə bir möhtəbər, belə bir geniş məclisi mənə aparmağı həvalə etdiyiniz üçün sizin hər biriniz ünvanına sonsuz təşəkkürlər. Bəli, Zaqatala rayonu Danaçı kəndi. Kəndə sayılan, seçilən ailələrin birində Həmzə tatanın ocağında toy çalınır. Qız evladı Sevinç xanımın ünvanına. Assalamu aleyküm xeyr yahudu almaq ki, assalamu aleyküm Rosul cəmaat. Muz bir daha kik şarıl, kik veril, Cekahanı bir çınıp ko, roh harap ko, Yarabin, Raciz Bahlan anı bir çın, rohunu mazisti, dendirici kısmatı ki. Cekı, ki kuda nasıl agar ki şunu, azı agar ki barkatı begi, agı nasıl bir Allah aspaşman ki bir çagu ki. Hede hervazi ki, neve netice betin kısmatı ki. Hürmeti mesele, ben isterdim ki sözü çok uzatmadan bu hoş günün sebepkarını Sevinç Hanım'ı bir gözəl el adətilə musiqi sədası adı məsimizə dəvət edim. Buyursun ansambl Alaza. Almışlar gelsin ay cemaat. Hak gibi, hak gibi. Bak yege, hoşbaht yege. Ha bir güzel musiqi səslərini Sevinç xanım rəqsə dəvət olunur. Ay doxun tayge, uva. Thank you.
Maşallah, ay barakallah. Sevinç Hanım buyurun, eyleşin. Yoğun yenim on. Hürmetli mersel, aziz dostlar, indi gəlin bu gözəl mersin gedişatı ilə tanış olaq. Bu gözəl gündə zəhməti, əziyyəti böyük olan kollektivlər iştirak edirlər. Yüksək keyfiyyəti ilə, sərfəli qiyməti ilə tanınan Zaqatalla'nın ən gözəl şadlıq saraylarından olan Ayşe Şadlıq Sarayı adından hər birinizə bir daha xoş gəldin deyirəm. Bu gözəl anları tarixlərdə, yaddaşlarda hərk edən insanlar var. Rejissorumuz Neyman başda olmaqla operatorların işləri avand olsun. Bu günlərin bir xatirə şəkilləri çəkdirə bilərsiniz. Sarılmayan, solmayan şəkilləri sizlərə Nurlan qardaşımız təqdim edəcək. Ona müraciət edə bilərsiniz. Gözəl mahnılarla, musiqilərlə, səsi, sədası hər yerə yayılan Alazan ansamblı bizim qonağımızdır. Ansamblın bədii rəhbəri Rəsul İsayev adam hər birinizə könül xoşlar edir. Bölgəmizdə öz səsi ilə, sənəti ilə, xanım xatım ifalarla tanınmış müğənni Aybəniz xanım Qurğulayevanı salamlayırıq, hoş görürsünüz. Və sonunda Sevinç xanım, izaca versəydiniz öz adından və bütün məyəs əhli adından sizləri təbrik edərdim. Bugündən artıq siz ata evindən ər evinə köçürsünüz. Ayağınız ruzuri bərəkətli olsun, qədəmləri mübarək olsun. Getdiyin yerdə xeyri bərəkət gətirən gəlinlərdən olasan. O evdə, o ocaqda həm yaryan, həm qaryan gəlinlərdən olasan. Deyir, gəlin var, hər sözü alovlandırar. Gəlin var, heç nədən könül sındırar. Yaxşısı ev tikər, çıraq yandırar. Qəlbi xoş dirəkli, gəlin ol girən. Allah əsbaq qeygi, yoxun təqi, rəqəm bu muradı dubaqi. Dudu qınçadaq, ömürdəmiz qarıl, Ramazan qınçadaq, ədünyal xükin olqı roxil, hinki bəlsi ki, ömür tübəsi qısmatı qi. Bax, talih qeqüdü, yoxun təyq Allah, sax ki, roxil beqi. Üzümü tuturan məhz səhnə süfrədə çörək var, ləziz təhəmmardan bismillah eləyin, biz isə valideynlərin xeyir duası ilə məhzimizə start veririk. Mən təbrik edirəm Həmzə tatanı, hava anaya göz aldığı verəm, onları bura dəvət edirəm. Eyni zamanda Ramazan bəyimizin valideynləri Şamil ata, Məryəm anamızın da gözü aydın olsun deyərək onları da bura dəvət edirəm. Hər iki tərəfin valideynlərini böyük hörmətlə, böyük izzətlə bura dəvət edirik. Hürmətli misali Dibagala Qəsəvəli Xeyrdavisi Ebel İminol dəvət rozu, Həmzə Həva xanım və eyni zamanda Ramazan Beqüsül Ebel İminol Şamil Məryəm xanım, imkan var ki, Mucisudakı Naxireyi, Çobel Sinib, Rockboxu Xeyrdavisi. Hürmətli Ebel İminol, dəvət roşun demuş. Əziz valideynlər dəvət olunur. Deyir, hər məclisdə, hər bir işdə olmalıdır ata başda. Hər məqamda, hər bir anda olmamaq üçün xəta başda, olmalıdır ata başda. Ana, bu üç hərfin mənası nədir? Ana, övlad üçün yanan bir pərvanədir. Dolanır başına daim evladın, anadır dünyada ən əziz qadın. Hər bir valideynin arzusudur ki, cəmiyyətimiz üçün yararlı bir övlad büyütsün və sonunda belə bir gözəl gününü görsün. Bu günlərin valideynlər ilk övlad toyu görürlər. Həmzə tata, Həva ana. Gözünüz aydın olsun, toyunuz mübarək olsun. Evvel Emin Lıxayş buraya yetirəli. Dünyalata bir bala muhaq vatarov. Nicə aqlı görüb, bitrib mühməkrov. Jeneksə hər ki, baxdın rakirov, rok köbəqər hamı qıdir emin.
Daim surat bugün icerek en o. Leda da, dir da da bir sındınç alır o. Hızan külfat yıl rok kılıgı da o rahatsızın muhtar hukur dil emin. Eberil emin o. Ramazan Bey kısa eber emin muş gıda evet roşindi. Şamil ve Meryem Hanım. Doğrudan da birinci növbədə valideyn olaraq muş təbrik roşindi. İnsansa həyata bir şey imur quralıca çorxa sahk edir, mucağa arzu boşunu. Cəq nicgi roxun durgu mucgu. Çünki mucar mahlan bitna qobu. Yarabin həmşi bitnal roh xarab qobeygi. Evelzi iminzi zahmat imbir qoda bu. Ay elimdi qatun bu, didi qatun bu. Cəq hübürüv hər qirə Allah qobu boğgi. Mucur yazık arzu hoşbakt yegi. Hemşe gakul ki havarınız Allah mucur kısmat yegi. Allah mucur besin neve gibi, nevres ruhsu mucur kısmat yegi. Mucur gakul fatı bitsi bakir mucur emir batınıp, mucur rekenin budip mucur bitsin. Diyas, yarın düğü las, ucudot kutmugur bak yegi, sağa cen yegi, rak yegi duyalık yegi diyas. Sevinç, bak yegi baldur. Beş sene dünyalık yegi. Halab ömür sağa cani yegi baldur. Sağ ol. Sevinç, Allah'ız bak yegi, bak yegi duygi, necegi, uçtuzu, rakbos suhari, kolay nusiz, ispat yegi inşallah. Yok da yegi. Sevinç, Allah'ız bak yegi mucay. Amin inşallah. Ruhun tege bir daha mucge tebrik şimdi yeri nusib bok barkat oluyor ki yarabbin. Sevinç Hanım, bunu devlet için reks meydanına. Sonra birisinin reks bezili, mahkeli, opşi valideyni de rastan zili. Maestro, çok iyi günler sizin emrinizi. Eber el emin ol devlet ruhun rastanızı.
Kaşıkayım. Hayır okun saygı. Emin ol, valideynlere bir daha göz aydınlığı verem. Sevinç Hanım, halat ne kadar çoğdaya geçer? Yatsızı, vatsızı sağlık bu. Bu işe kadar vakti yüzü yasanızı. Valideynlere bir daha göz aydınlığı verem. Gözünüz aydın olsun, toyunuz mübarek olsun. Ebel yıl, emin ol, rohaygı. Növbəti xeyirdağı söyləyəcək insanlar hürməti məhsəhli bacı qardaşlardır. Mən təbrik edirəm Fatma bacını, Xacay bacını, Xanım bacını. Onları bura dəvət edirəm. Eyni zamanda Ramazan bəyimizin bacı qardaşları, Məhəmməd qardaş, Cəmilə bacını da təbrik edirəm. Onları da bura dəvət edirəm. Hürmatil, yatsıl, vatsıl, dəvət roşinimuş rəqs meydanına. Fatma Xacay xanım və Ramazan Beqüsul, yatsıl, vatsıl, Muhammed Cəmilə, mucqi dəvət roşinimuş xayiş bir rehit zərəli, sobel sınıb xeyrdə abitsin. Hürmatı yatsılmış təbrik roşun deyə Jeq Mujor gibi işi roh ilə qo Allah asmış həmşə çox söz roh ilə qə Jeq Sən Mujor gibi çox bir sinib xeyr dağı biz qalın inşallah Yat Allah bax qeydi Yat Allah bax qeydi Bax qeydi Allah Sevinç Allah bax qeydi Həmşə yox qeydi bizə qomçadaq Amin inşallah, amin. Subayzı Qısmat Bey, anı Roxulüm Əziz. Musiqi təqdim olunur. Ensemble Alazandan gözəl musiqilər gəlir bacı qardaşların şərəfinə. Yatsıl, vatsıl, Roxun təqi. Hə, musiqilər gəlir bacı qardaşların şərəfinə, dəvət ruşunu müjdəsənizi. Sen beni tek
sindirene kalbimi sevgindi. İldi bunu görüp bilersen sen. Servet gibi yazmışam ben indi. Telefonu aç bakıp görersen sen. Görürsen ki düşse kadar çekirem. Hiç haberin var mı neler çekirem. Ben el yeniyen senin iş gündü. Ben bu görkemimle nezer çekirem. Ben öyle bir gideceğim. Senin derdinden, senin derdinden. Yüz ben de küsüm. Sevginden, sevginden. Ben öyle bir gideceğim. Senin derdinden, senin derdinden. Yüz ben de küsüm. Sevginden, sevginden.
Geçti olsun Alazan Ensemble'la. Haydi maşallah joy, Allah yolu yasın, nasıl rafın kaygı. Haydi maşallah. Ay sağ olun, ay var olun. Yatsıl, vatsıl, rohun tagi, emir kuda barkalamış oy. Bacı kardeşlere çok sağ olun deyirəm, dərin təşəkkür bildirəm, gözəl rəqslərə görə, gözəl xeyir dualara görə. Əyləşin, Nuşeylin məclisimiz davam edir. Növbəti xeyir dua söyləyəcək insanlar əmlər və bibilərdir. Hürmatı Meysəlidir Bakıda növbəti xeyir dua vəzikəli biti abayəl dəvət rüzü. Əhməd əminin Rusiyadan salamlarını, təbriklərini sizə çatdırıram. Abakar Amin də həmçinin məclisimizdə iştirak eləmir. Rusiyadan salamları, təbrikləri var. Ancaq ailəsi burada iştirak edir. Ömürkün yoldaşı Sərhət xanım olmaqla, evladlarından Yusif başlı olmaqla ailəvi sağlığını elan edirik. Həbib əmi ömürkün yoldaşı Fatma xanım evladlarından Yusif başlı olmaqla dəvət olunur. Hürri bibi ömürkün yoldaşı Əhməd evladlarından Rəcəb Ruslan başlı olmaqla. Gülşən bibi ömürkün yoldaşı Ömər evladlarından Qüdrət başlı olmaqla. Xədicə bibi ömürkün yoldaşı Mahir evladlarından Ramazan başlı olmaqla. Mehriban bibi ömürkün yoldaşı Arif evladlarından Gözəl başlı olmaqla hər birisini bura dəvət edirik. Və eyni zamanda bibi evladları Zülfiyə xanım və Zülfiqarın da Rusiyadan salamlarını, təbriklərini Sevinç xanıma çatdırıram. Hörmətli BT Abayıl ailəvi sürətədir rəqs meydanına dəvət ruşunu. Qazıl ömür yoldaşı Kulpatıl. Şeratki Reybi Cireli Xabarvici Rasanzı, Biti Abayıl, Əmilər və Bibilər və Rasid Rucili Bizim üçün Abiyyətin Barkula Barkatu Beygi. Çox hörmətli Əmilər və Bibilər dəvət olunur. Mən aşıq aydın olsun, ay olsun, aydın olsun. Bugün gözəl bir gündür. Ay Əmilər, Bibilər, gözləriniz aydın olsun. Həbib bir tək ailə ki, Saki, Avakar bir tək ailə ki, Saki, Hürri bibi, Gülşən bibi, Xədicə bibi, Mehriban bibi. Demucular, dəvət ruşun ailəvi sürətdə. Bir tək avayıl, qayış buraya çirəli. Sələni xayiş bu. Əmirlər və bibirlər aləvi sürətdə dəvət olunur. Həbib biti, xayiş umundu və yarçıdakı naxin. Hə, balacalar, əyləşin, çox xayiş edirik. Salamu aleyküm, xoş gördük. Dursun, sovay, biksin, sovayasın, xeyrda, bitsikam, maxi, abayız, bitsili. Assalamu aleyküm, Hacı Sahli, Hadir, Vatsulu, Yasulu, Bitenari, Kimi Gümüş, xoş gelib işin ya. Abdiyat Zahmat Yarabin Kiri Kaygi Kini Çüsul Sevinç Dü Hayal Allah'ın Bakht Yegi Kızan Kulpat Yul Yegi Rekay Bakti Hübegi Mücey Sağ ol Sevinç Allah'ın Bakht Yegi Bakti Nano Bakht Yegi Duran Bersini
Sevinç bacı Allah'a sıfak yeri, leken bu murad duberi, yer bir Allah'a mışa canı roh regi, bir şirkeş canı hoşbeht begi. Amin inşallah, maşallah yokun tegi. Bitti abay davet ruşun reks meydanına, geç o besin ve sans kalmış. Gelir güzel musikiler ve ensembul alazanla, ay maşallah, uva. Yeah.
Bitti evvaiz emir kuda barkala, rohun tayga Allah'ız, künul kuruhülü ümrütü bezi kısmatıgı. Hemlere ve bibilere bir daha çok sağ olun diyelim. Bu güzel mesle daha da güzellik kahtınız var olasınız. Değerli konaklarımız, hürmetli müəssislərim, məclisimiz təbriklərlə devam edir. Mən istərdim ki, məclisin bu gözəl anında dayıları və xalaları bura dəvət edirəm. Hürmət il İtiyə Bayğazı ailəki sahib edilib. İbrahim dayı Allah bu nəhcür ki, ümür yoldaşı Əsiyyət xanım evladlarından Rəsul və Rustan Qazı ailəki sahib. Məhəmməd dayı ümür yoldaşı Məryəm xanım evladlarından qurban başlı olmaqla Qazı ailəki sahib. Məhəmməd Vəli dayı ümür yoldaşı Məryəm xanım evladlarından Ramazan başlamaqla Qazı ailəki sakib. Hacı Murad dayı evladlarından Məryəm sakib. Hacı Murad dayı Məryəm Rəşul Yas məclis deyir, orası isə təbrik salamuru. Şaban dayı ümür yoldaşı Mədinə xanım evladlarından Ramazan sakib. Qalqı məclis deyir, o üzülü səbəbə görə. Vətəndən uzaqdan Rəsisi salamı təbrik edir Sevinç xanımı. Murtuz dayı ümür yoldaşı Tamirullah xanım evladlarından xacı olmaqla Qazı ailəki sakib. Murtuz dayı məclis deyil, amma ailə üzvləri məclis türü qal dəvət ruşun direks meydanına. Pirdəs xalay Allah bu nəhcür ki, evladlarından Nəbi və Nadir başda olmaqla Qazı ailəki sakib. Fatma xala Halmağu Mehdi evladlarından Şamil və Şahnazı sakib. Fatma xala ki, məclisdə iştirakı buşunqı Qazıl qirasisi təbrik yol salamıru. Visale xala ömür yoldaşı Bəhruz evladlarından Rustan başlamaqla Qazı ailəki sakib. Hürmatın İtiyə Abayı Qazı ömür yoldaşı Kulpatıl Şeratkiya məclisi Harıl Qidi Dəvət Rüşünün rəqs meydana reyzirəli. Çox hörmətli dayı və xalaları mən ailəvi sürətdə oğullu, qızlı, gəlini, yezləli hər birini bura dəvət edirəm. Deyir sevən könül öz yarını axtarıb tapar. Təmiz eşkə mələklər də həsrət aparar. Bu qisməti, bu sevinci, bu taliyi Sevinç xanım, dayı xalalar da deyir ki, Tanrı yazıb taliyinizə. Bəzənib məclisimiz özgə taravətlə bugün. Xoş gəlib, xoş buyurub, hər kəsə hörmətlə bugün. İki növrəsdə cavan kaməti dünyada mübarək olsun söyləyək. Hər kəsə hörmətlə bugün. Hürmətin İtiyə Bayal. Bu gözəl müşahidə rəvan qardaşımıza dərin təşəkkürlər var olasınız. İti Abayıl ailəvi sürətdə dəvət ruhşin imuş. Çox hörmətli dayılar və xalalar. Söz meydan sizindir. Buyurun. Məhəmməd dayı, Məhəmməd Vəli dayı. Muzgir Ezirəli, Muzgir Dəvət Ruşindi. Nə gözəl müşahidə rəvan, eşq olsun sənə. Valideynlərdən xaiş olurum ki, balacaları hamı yanında saxlasın, emir xaiş bulmuş olsun, belə gözəl görünmür. Körfələr bizim gələcəyimizdir, buna söz ola bilməz. Allah qorusun bütün balaları. Sevinç, Allah'a sabah çeke. Lekan bu Murat'ı çeke. Yok hatayke. Tebrik yoşunu Sevinç. Bak çeke Allah'a sabah hoşbahtı yeke. Ay ya, çoğla Allah'a sabah çeke de. Bak, benim çok ciddi şahı koyabiliriz. Muşu şu arkadaş.
Amin inşallah. Rohun tege ite evayıl, hicer asan reyna. Maestro, çoğuk makam başım ve sağ dosi geldi. İte evayıl devlet ruşun reks meydanına.
İteye bayıl, emir guda var kala, sahki beygi, rohun tagi. Dayılar ve halalarını her birine çok sağ olun diyelim, teşekkür ederim. Yerleşin Nuşeli'nin meclisimiz devam edir. Hürmat agar ki, Jeyh Sabiyesin meclis program esasında imtiraksa agar ki, sahki bizimdün duabız bakıyor. Şemşet Bibi Allah Sıbını Ahçürgü evladlarından İsmail Məllim başta olmaqla Qazı Aləki sahki. Həfsət Bibi Allah Sıbını Ahçürgü Qazı Kulifatı, Mehdi və Fazil başta olmaqla Qazı Aləki sahki. Yüneyzət Bibi Allah Sıbını Ahçürgü evladlarından sona başta olmaqla Qazı Aləki sahki. Və eyni zamanda Carayevlər ailəsi, gözünüz aydın olsun, toyunuz mübarək olsun bizim üçün. Carayev Mamed Aləki Saki, Carayev Arif başta olmaqla Qazıqı Aləki Saki. Xalqı dəvət ruşun deyib, rəqs meydanına. Hürmatın Həmzət İmsil Aqarı Rasal ki, Bibi evlatları və Carayevlər ailəsi Harılqı dəvət ruşun deyib, xayiş buraya cərəli. Deyir, axay çaylar, sən kiminsən, mənə körpü salanım. Doğan günəş sən kiminsən, məndən işiq alanım. Sonsuz fəza sən kiminsən, mənə qanat çalanım. Həyat söylə sən kiminsən, məyən həyatı öyrənənin, alanın, bacaranın, sevənin. Bu günləri sevənlərin, sevilənlərin bayramıdır. Allah mübarək eləsin Sevinç xanımı, Allah xoşbəxt eləsin. Çox hörmətli ata tərəfin qohumları buyursunlar rəqs meydanına. Həmzət İmsu Aqarov və Salki dəvət ruşundi. Bibi evlatları İsmail Məlim başda olmaqla Qazı Aləki Saki Obkilikdə dəvət ruşundi. Maşallah maestro. Həmzət İmsil Aqarov Ruqan Muc Məclisdir. Pirvet bu atvet heo. Bu nəhşürü Şəmsət Bibi ki Aləkü Saki, Həfsət Bibi, Ünəzət Bibi Qazıl Kulifatro Məclisi Qal Dəvət Ruşindir və Carayevlər ailəsi Mahmet Arif başta olmaqla Qazı Aləkü Saki, Qal Dəvət Ruşindir. Car Soğral Aqarov xayiş buraya cərəli. Cəqıçıda program qıdabı, sağlığı emir kollektiv ruhalı. Həmzət, Aqar Ruqan məclisdir. Və sal ki, Bibi evlatları, Mahı Bisuni Carbaxili quru. Car Soğurol Aqarı, xayiş bu ailəvi sürətlə etsirəli, oğullu, qızlı, gəlini, yezdəli. Ya Rabbi Allah asbah ki gülük en bugün murat ubaygi. Hoş geldin nasılsın? Azak azak hoş geldin nasılsın? Allah'a emanet olun.
Hızakül Fatihiyege. Aşağı çıldı da. Özdat kutluğu bak gel Allah. Cemaat boğazı boya yas bu magzini, oba magzini. Allah'a bahçeye gidiyor. Murat Bey hoş yok yiyeki. Caladır nasıl ki tabakla yiyeki. Allah'a bahçeye gidiyor. Amin inşallah maşallah. Eğer ol versin hayır dua bizle. Hece halas kalgı, hece rasan elena. Dostum.
sağ olun, ay var olun, himir qoda barkala, roxun təqi. Hörmətli məsələ əziz dostlar, mən növbəti sağlığa keçməzdən əvvəl Sevinç xanımı bura dəvət edirəm və onunla bərabər xanımlarımızı bura dəvət edirəm. Gözəl bir musiqi gələcək Sevinç xanımın şərəfinə, yaxınları ilə rəfiqələr də onları bir gözəl rəqsə dəvət edirəm. Musiqi təqdim olunur. Gel gel gübüle gel.
bahara seninle. Çimenler kaplı seninde, kırmızı gül bahçelerinde, kalbimin en derininde. Ha maestro, yekunlaştırır yavaş yavaş. Maşallah, hanımlarımıza eşlik olsun. Çok güzel, çok mübarektir. Hay maşallah, bir daha alkışlıyorum. Ha, Eber Finyas'ta da bir şey yaşansın. Сердце мамины глаза Я смотрю в твои глаза Словно в море доброты Не расскажу все слова Моей к тебе любви Руки добрые твои Я целую, я говорю, мама милая моя, как же я тебя люблю, если улыбнешься ты, счастьем светятся глаза, словно посреди зимы расцветает вдруг весна, словно посреди зимы расцветает вдруг весна. Свой, он всегда звучит во мне Мама милая, весь мир подарить готов тебе Мы с тобой поговорим, сердцу станет так легко Мама, рай моей души, моя нежность и тепло Если улыбнешься ты, счастьем светятся глаза Словно посреди зимы расцветает вдруг весна Словно посреди зимы расцветает вдруг весна Мамины глаза, все на свете нам прощают, мамины глаза.
Bayram analarımızı, hanımlarımızı bir daha alkışlayırız. Allah sizleri korusun, var olasınız. Hemşe böyle güzel, mehriban olasınız. Değerli qonaqlar, değerli misafirlerimiz, növbəti xeyir dua söyləyəcək insanlar ana tərəfin qohumlarıdır. Bugünlərin bu ailəni təbrikə gələn Hava ananın qohumları məclisimizə iştirak edirlər, bibə ailələri, xala ailələri. Mən istəyirəm ki, məclisin bu gözəl anda onları bura dəvət edim. Sevivat bibiyə Allah rəhmət eləsin, evladlarından Xacay, Nadir, Ramazan başda olmaqla hər birini salamlayırıq. Həvə xalaya Allah rəhmət eləsin, evladlarından Şaban, Ayşə xanım başda olmaqla hər birisinin ailəvi sağlığını elan edirəm. Nəzmiyyət xala evladlarından Əzizə və Hikmət başda olmaqla salamlayıram. Manə xala ömürgün yollaşı Yaqub qızı Madinə ilə birlikdə dəvət olunur. Çox hörmətli Həvə ananın qohumları, bibi evladları və xala evladları buyursunlar rəqs meydanına. Hürmətil Həvə Bəkil Əqaril Rəsalki Qazul Külpatıl, Nusabil, Dursabil, Qudayıl, Şeratkidi, Harulqı dəvət roşunu xayiş bireyə sirəli. Bəli, cəqi dinçi roşunu versin son nəsildi bitnan qobu, həmşə bitnan roh xarab qobəyqi. Şid uruqı adam ol, ver sınıb adlı am ol. Allah su qaq din qal, bu qümlikə dinçi ki, roxun təyq Allahs, kin ol roxun ömrü tübəzi qısmat iqi. Deyir məclisə yığılıb qohum əqraba, Təbrikə gəlibdir bütün el oba Gözünüz aydın olsun ay ana tərəfin qohumları Sevinç xanımla Ramazan bəyin toy günüdür bugün Həyatın ən gözəl günüdür bugün Bugünlərim Danaşı kəndində iki böyük nəslin qovuşduğu bir gündür İki sevən ürək qovuşur bugün Allah mübarək eləsin deyərik qohumlarımızı bir daha bura dəvət edirik Nəzmiyyət Abaşov ailəsidir, Əzizə xanım ki, hikmət ki, dəvət olsun, muş qırıyacaq əli. Kik şarıl, kik rirıl, həmşirə xülməzi istidən dirəcək ısmat iqi. Alas bax geydi, roxa tereyə geydi. Ölmə key qalasın ucaya. Axşamın seyir olsun, mən ilk növbədə Xalam qızı havaya göz aydınlığı verirəm, Həmzətə göz aydınlığı verirəm. Allah o biri uşaqların da xeyirli belə gözəl günləri görməyə ismət eləsin. Sevinç, Allah səni xoşbəxt eləsin. Oğullu qızlı olsun. Həmişə ömrümün axırına kimi elə gözəl, şən, mehriban görərsən. İnşallah, amin. Sevinç, bax geki, təlif geki, rəqədə arı Murad bəyki,
Sağ ol. Amin inşallah. Amin. Rokhan Tayga Agarol. Maestro. Sohik Magambaşı Vaz Dosu Gedi. Agarol Devlet Uşar Eksi Meydanlar.